Salam, Kanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Bu gün azadlığa buraxılacağı gözlənilən AXCP üzvü Məmməd İbrahimə yenidən cinayət işi açılıb. Qarabağ Azadlıq Komitəsinin və bir neçə partiyanın birgə keçirdiyi miting baş tutub. Əhali bu mitingə necə münasibət bəsləyir? Bu gün bunlardan danışırıq. Günün digər xəbərlərini də diqqətinizə çatdıracağıq. Bizimlə qalın. Günün əsas müzakirə mövzusu olan Qarabağ Komitəsinin və bir neçə partiyanın birgə keçirdiyi miting baş tutdu. Keçirilən mitinglə bağlı cəmiyyət nə düşünür bu barədə? Paytaxt sakinləri arasında keçirdiyimiz sorğunu az sonra izləyə biləcəksiniz. İndi isə günün digər xəbərinə keçid alaq. AXCP fəalı Məmməd İbrahimin həbs müddəti bitdiyi üçün bu gün azadlığa buraxılması gözlənilirdi, lakin ona yenidən cinayət işi açılıb. Bu barədə Məmməd İbrahimin oğlu Turan İbrahim məlumat verib, o qeyd edib ki, atasının həbs müddəti daha 2 ay uzadılıb. Dünən cəzəçəkmə müəssisəsinin rəisi Kain Həsanov mənə dedi ki, sabah mən sizə əmin edirəm ki, sabah siz saat 12-də gəlib atanızı buradan qarşılayacaqsınız. Mən bugün gəlmişəm bura, mənə deyirlər ki, siz atanız burada yoxdur, gecə ilə harası aparıblar, biz bilmirik hara aparıblar, niyə aparıblar. Mən də zəng elədim penitensiar xidmətə qaynar xəttinə, oradan mənə məlumat verdilər ki, sizin atanız haqqında 317.2.1 maddəsi ilə cinayət işi açılıb Yasamal rayon məhkəməsində. 2 ay həbs qətimkan tədbiri seçilib və hal-hazırda Kürdəxan təcrizxanasındadır. Həbsdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahimin barəsində daha bir cinayət işi başlanılıb. Onun barəsində Cinayət Məcəlləsinin 317.2.1 cəza çəkmə müəssisələrində və ya istintaq təcridxanalarında saxlanılan şəxs tərəfindən qadağan olunmuş əşyaların hazırlanması, saxlanması, gəzdirilməsi, daşınması və istifadəsi maddəsi ilə ittiham irəli sürülüb. Yasamal rayon məhkəməsində hakim Hüseyn Səfərovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən, Məmməd İbrahimin barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. 16 saylı cəza çəkmə müəssisəsində cəzasını çəkən Məmməd İbrahim Bakı İstintaq Təcridxanasına köçürülüb. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov BMT-nin baş katibi ilə görüşüb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə baş katib Bakıya səfərini və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə görüşlərini məmnunluqla xatırlayaraq, onun salam və xoş arzularını Azərbaycan Prezidentinə çatdırılmasını xahiş edib. Baş katib Azərbaycanın dövlət başçısının rəhbərliyi altında olan bütün istiqamətlərdə ölkəmizin həyata keçirilən səmərəli fəaliyyətini yüksək qiymətləndirdiyini qeyd edib. Dayanıqlı inkişaf məqsədlərindən milli səviyyədə icraçı və mədəniyyətlər arası dialoqun təşviqinə verilən dəstək və töhfələrini xüsusi olaraq vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan Düşənbə şəhərində MDB dövlət başçıları sammitində İlham Əliyevə etdiyi ayaqüstü söhbətin detallarını Yerevana döndükdən sonra açıqlayacağını söyləyib. Ermənistanın kütləvi informasiya vasitələrində qeyd olunur ki, bu barədə o Facebook səhifəsində yazıb. Düşənbədə Azərbaycan prezidenti İlham Əliyevlə danışığım olub. Onunla danışığın detallarını Yerevana dönən kimi qeyd edəcəm deyən Paşinyan bir neçə saat öncə Facebook hesabında canlı yayına çıxıb və İlham Əliyevlə razılığa gəldiyi üçün məmnun olduğunu qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyev qonşu ölkələrin ikitərəfli münasibətlərində 3 məqamı müzakirə ediblər. Bu barədə erməni baş nazir Facebookdakı canlı yayımında bildirib. Görüş qeyri-formal idi. Biz ilk dəfə söhbət etdik deyə baş nazir qeyd edib. Onun sözlərinə görə, Rusiya prezidenti Vladimir Putinin onları futbol üzrə dünya çempionatı vaxtı tanış etməsinə baxmayaraq, Moskvada Ermənistan və Azərbaycan liderləri söhbət edə bilməmişdilər. Ermənistan və Azərbaycan müdafiə nazirləri razılığa gəlmədilər ki, sərhəddəki hadisələrin qarşısı alınsın deyə Paşinyan birinci müddəanı səsləndirib. Ermənistan və Azərbaycan prezidentlərinin görüşü və gələn ay üçün planlaşdırılmış görüşlər nədən xəbər verir? Suallarımızı Azər Rəşidoğlu cavablandırıb. Azər Rəşidoğlu hesab edir ki, bu danışıqların heç biri Qarabağın qaytarılma prosesində iştirak etməyəcək. Nə prezident Putin və prezident Əliyevin görüşü, nə Paşinyan Putin görüşü, nə Paşinyan və Əliyevin ayaqlı görüşü Qarabağ mövzusu ilə heç bir bağlılığı yoxdur. Putin Bakıda səfərdə olarkən bir çox məsələlərdən danışdı. Qarabağın bağlı heç bir bəyanat açıqlama ilə çıxış eləmədi.
Qarabağın qaytarılması ilə bağlı heç bir danışıqlar getmir. Və Əsinə Paşinyanın BMT-dəki son çıxışından sonra faktik olaraq İrəvan danışıqlar prosesindən çıxdığını açıqlamış oldu. Trampın Paşinyana məktubunda da ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların davam etdirilməsi təhrib olunur. Bu baxımdan Qarabağın qaytarılmasından söhbət belə gedə bilməz. Danışıqlar prosesinin dərk edilməsindən söhbət gedə bilər. Bu da məhz ATƏT-in Minsk qrupu çərçivəsində həyata keçirə bilər. Amma son proseslər onu göstərdi ki, Minsk qrupunun formatının dəyişdirilməsi və genişləndirilməsi də reallaşa bilmir. Məhz bu üç ölkənin Rusiya, Fransa və ABŞ-ın vasitəsilə danışıqlar prosesi davam edə bilər. Bu arada Qarabağ sərhədində aralıq müddətə, qısa müddətdə atəşətin pozulması və qısa müddətli lokal döyüşlərin bərpası ehtimalı var. Ancaq geniş miqyaslı döyüşlərdən və yaxud ilqırım sürətli müharibədən söhbət edir. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Baba Rızayev Azərenerji Açıq Səhmdar Cəmiyyətinə prezident təyin edildiyidən bəri onun keçmiş vəzifəsinə təyinat olmayıb. Bəs bu vəzifəyə kim təyin oluna bilər? Bəzi mənbələr Akim Bədəlovun ciddi cəhdlə Azərişıq rəhbərliyinə hazırlaşdığını bildirirlər. Akim Bədəlov kimdir? Daha ətraflı sujetimizdə izləyək. Akim Bədəlov 1956-cı ildə Naxçıvan şəhərində anadan olub. Fizika və riyaziyyat üzrə fəlsəfə doktorudur. Akim Bədəlov Xəzər dənizinin riyazi hidrodinamik modelinin müəllifidir. O, hidrodinamika, okeanografiya, geofizika və riyaziyyat üzrə iki kitabın və 20-dən yuxarı elmi məqalələrin müəllifidir. Moskva Elmlər Akademiyasının Okeanologiya və Okeanografiya İnstitutunda və sonra isə Azərbaycan Təbii Sərvətlərin Kosmik Tədqiqatları İnstitutunda işləyib. Yenidən Qarabağ mitingi mövzusuna qayıdaq. Qarabağ Azadlıq Komitəsinin və bir neçə partiyanın birgə keçirdiyi miting baş tutdu. Sənin uğrunda ölməyə, şəhid olmağa, can verməyə, mübarizə aparmağa dəyər mənim xalqım. Ən böyük dərdimiz budursa, ikinci dərdimiz, ikinci elə böyük dərdimiz bizim əsirlikdə olan oğul qızlarımızdır. Qarabağ müharibəsində bizim 6000 civarında əsir və itkinlərimiz olub. Bunların təxminən 4000-in məhv edilməsi haqqında məlumat da var. Qalan 2000 nəfər haqqında demək olar ki, heç nə yoxdur. Qarşısında irəli sürülür. Əlbəttə ölkədə ictimai siyasi vəziyyət gündalıq Qarabağ probleminin həllini ləngirir və maniyyət törədir. Çünki Azərbaycanın əlbəttə korrupsiyalaşmış hakimiyyəti və Azərbaycan hakimiyyətinin siyasi məhbus manevrindən qaçması və bugün vicdan məhbuslarının Azərbaycanda olmasını heç kəs cavab vermək istəmir. Biz tələb edirik, Azərbaycan Müdafiə Nazirliyindən tələb edirik, Azərbaycan ordusundan tələb edirik ki, əgər bu proses davam edəcəksə, bu millət qorxu içində qalacaq və sona qədər bura alışqan olacaq. Bura alışqan olmamaq üçün o təyyarələr də vurulmalıdır. Elə günü bugün bəyanat verməlidir. Miting Azərbaycana nə vəd edir? Paytaxt sakinlərindən soruşduq. Məncə yox, heç bir şey dəyişənməz. Bu mitinglə alınansa bir şey deyil Qarabağ almaq üçün. Yəni, nə sülh yolu ilə alınansa bir şey deyil, nə də miting yolu ilə. Ancaq, necə deyim, belə müharibə yolundan alınansa bir şey deyil. Bu qaytarmaq bizim hər birimizin arzusudur. Ondan ötürü də nə lazımdırsa hamımız əlimizdən gələni etməliyik. Mitingdə lazımdırsa keçirərik, lazım gəlsə müharibədə. Yəni, elan olunarsa, mənə elə gəlir ki, hamımız ayağa qalxıb torpaqlarımızı geri qaytarmağa çalışarıq. Bilmirəm, nə haqda gedir orada. Azad olmaq üçün əlbət ki, xeyri var. Siz gedəcəksiniz? Mitingə yox. Məncə bu miting heç nəyə dəyişə bilməz. Yəni, çünki biz Qarabağı ancaq müharibə yolu ala bilərik. Əgər Qarabağ mitingi keçirilsə, birincisi, mitingin nə cür formada olmasına məqsudur. Yəni, böyük formada, adi bir formada,
belə deyim də, o mitinqin səs duyurulması söhbəti var ki, o səs hara gedib çıxa bilər, yuxarıya mı, ya sadəcə bir mitinq olub sadəcə dağılışamı bilər. Bilmək olmaz, bəlkə də bir xeyri də olar, ziyanı da olar, dəqiq deyə bilmərəm. Bu günü olan xəbərlər bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə sağ olun, salamat qalın.